Biz Xəzərdəyik, biz hər yerdəyik, gözləyin yolumuzu. Bir də gördünüz qonaq gəlmişik, izləyin yolumuzu. Aytəkin gəlir, salam söyləyir, var evdəkilərə salam. Xoşdu halımız, sevinəkamımız, gülümüz etsin davam. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar, evdəkilərə salam verilişi yenidən efirdədir. Deyirəm, sağ olsun, ağ çiçəyimdir, final çaylarıdır, heç qoymurlar ki, əlim boş qalsın. Bugünləri biz gözəl bir xanımın qonağıyıq, gözəl bir xanımdır, gözəl ailəsi var. Bu xanımın son zamanlar belə deyərdim ki, başı biraz da bəlalıdır, söz-söhbətlər, dedikodular çoxdur. Gəlmişik evinə qonaq, bütün açıqlamaları evdəkilərə salam verilişində belə səmimi şəkildə sizə açıqlayacaqdır, evlatları ilə, ailəsi ilə bir yerdə. Getdik! Sevda Sanaliyeva Qubanın məşhur Qırmızı qəsəbəsində anadan olub. Ailədə iki övlad olublar, bir qız, bir oğlan. Kiçik yaşlarından əzablı taliyi ilə barışmalı olub. Əvvəlcə atasız, qardaşsız qaldığı günlərin acısını çəkən Sevda sonradan anasının xəstəliyinə dözə bilmir. Evdə nəinki dərmanlar üçün, hətta yeməyə çörək tapmayan Sevda rəqqasəlik edir. 13 yaşından restoranlarda pul qazanmağa başlayır. Həm oxuyur, həm də işləyir. Həyatın çətinlikləri ona hər şəraitdə pul qazanmağa məcbur edir. Sevdiyi və böyük pullar qazandığı rəqqasəliyi həmişə sənət kimi təqdim etməyə çalışır. Amma günlərin bir günü Sevda bu sənətə son qoymaq qərarına gəlir. Düzdür, uzun müddət heç kim onu müğənni kimi qəbul edə bilmir. Bəstəkarlardan dərs alan, özünə uyğun repertuar seçən rəqqasə Sevda getdikcə müğənnilikdə də uğurlara imza atır. Bugün az da olsa onun keçmişini onunla birlikdə vərəqləyəcəyik. Yeri gəlmişkən geyinmə görə həmişə olduğu kimi Las Vegasa, saçıma görə turacıma, makyajıma görə isə durnama təşəkkür edirəm. Qapını vuraq gerək, kim açacaq? Ay salam, Sevda, necəsən? Xoş gördük. Necəsən? Olsun. Həmişə də var, nə yox? Deyəsən, iş başındasən, deyəsən, iş görən oxşur. Sizə görə də, sizə görə hazırlıqlar gedirə. Ay salam canım, necəsən? Adı nə idi oğlu? Elgün. Elgün. Elgün Cabir. Elgün, baxçaya gedirsən? Baxçaya gedirsən? Gedir ama. Bugünləri görə sizə özəl evdədir. Mən çox zəhmətkeş bir qadın olmuşam deyir. Ailəsi üçün işləyib, onlar üçün yaşayan Sevda özünə ayırmağa vaxt belə tapmayıb. Hər sözünün, hər kəlməsinin ardınca acı və şirin xatirələri yaşayır. Sevda ən çox, Sevda rəqqasə olaraq, yəni ki, insanlar tanımışdı, insanlar sevmişdi Sevdanı. Neçə ildir ifaçılığa başlamışsan? Artıq səhv eləmirəmsə 9 il. 9-cu ildir ki, müğənniliyə edirəm artıq. Belə, 9 il. Belə deyərdim ki, yəni bizdə Azərbaycanda, bax bu şərq rəqsimi deyim, orientalda, yəni belə deyək, rəqs ifaçıları, yəni o qədər də çox deyildi, yəni çox az idi və az bir insanların içindən seçilmək də yəni özü bir uğur idi. Təşəkkür edirəm, çox sağ ol. Mən düşünürəm ki, oriental rəqsi üçün də mən doğrudan da tam yaraşırdım. Bir şərq görünüşü olaraq, düz deyirsiniz onun. Mən sevinirəm bu hala ki, həm hər iki sənətimdə də uğur qazana bilmişəm, hər iki sənətimdə də ailəmə çörək gətirmişəmsə, demək ki, sevilmişəm xalq tərəfindən. Mən həmişə bu tərəfindən baxıram ki, əgər mənim qazancım varsa, əgər mənim məclislərim, mənim toylarım varsa, bu o deməkdir ki, mən xalq tərəfindən sevilirəm ki, var. Yoxsa sevilməyəndən, məsəl üçün, nə olur, sən də bu işin içindəsən uzun müddətdir. Nə qədər pul qoyursan bu sənətə, pul qoyursan, mahnılar alırsan, kliplər çəkdirirsən, nə bilim, radiolara buraxırsan, onu edirsən, bunu edirsən, fotosesiya edirsən, əlindən gələn bütün hər şey edirsən, yəni pul buraxırsan. Amma onun qarşılığını görməyəndə bir müddət sonra ya pulun tükənir, pulun tükənməsə belə, görürsən ki, onun qarşılığı gəlmir, elə gedir də. Ona görə nə edirsən?
çəkilirsən bir kənara, başqa sənətlə məşğul olmağa başladı. Sevda ondan sonra ifaçılığa başladı. Yəni görək ifaçılığa başlayanda görək insanın səsi olsun, yəni tanınsın birdən-birə, yəni ifaçı kimi məncə çətin olardı, düzdürmü? Amma əvvəldən Sevdanı tanınmışdılar, sonra ifaçılığa keçmək daha asan. Hə, bu da mənim məsəl üçün bir şansımdır. Əslində rəqqasəlikdən əvvəli də var məsəl üçün məndə. Bən Şuşa uşaq xorunda uzun müddət Əfsər Cavanşirov, Allah rəhmət eləsin, oxumuşam orada. Amma çox uşaq vaxtındaydı da, məktəb vaxtlarım idi. Ondan sonra rəqqasəlik, amma elə oldu ki, heç rəqqasəliyin mən dərslərini almamışdım, məktəbinə getməmişdim. Sadəcə olaraq, yəni iş olaraq başladım rəqqasəliyə. Yenə o da sürpriz kimi, mənim özümə də sürpriz oldu. Heç rəqs eləməyi bacarmayan bir insan kimi başladım. Amma getdikcə, biraz marağım da artdı rəqsə. Həm də ki, gördüm ki, qazancım artıq oradan gəlir, onu artıq peşəkarlaşmaq istədim. Bir vaxtlar var idi, ümumiyyətlə bizdə Azərbaycanda efirlərə daha çox dəvət olunurdu, çox sevilirdi, çox maraq var idi. Hətta belə deyərdim ki, evdər xanımlar belə kimsə biraz zəifləmək istəyirdisə, arıqlama rəqsə, oriental rəqsə gedirdilər. Özə sırf bu şərq rəqslərinə gedirdilər ki, daha çox kilo atacaqlar. Çox maraq var idi. Yəni, insanlarda tələbat var idi, belə deyərdim. O qədər yorulurdum o zənglərdən ki, hamısı müraciət edir ki, Sevda xanım, dərs, dedim ki, dərsi nəyə görə almaq istəyirsiniz? Birinci o sualı alır, verirdim. Mən ümumiyyətlə dərs keçmədim heç kəsə. Onu deyəcəkdim ki, nə əcəb Sevda bu biznesi davam eləmədi. Paxıllıq deyildi, amma nəyə görə keçmədim? Səbəbi vardı. Birincisi, hamısı fikirləşir ki, oriental rəqsi ilə arıqlamaq olar. O boş söhbətdir. Oriental rəqsindən arıqlamaq olmur. Maraqlıdır əslində. Oriental rəqsini ifa edən insan gərək həmişə sportla, idmanla məşğul olsun ki, bədəni möhkəm qalsın. Bəli, bəli, bədən də möhkəm qalsın. Çünki oriental rəqsi bədəni korruyur. Məsələn ki, bunu hər adam bilmir. Amma oriental rəqsi bədəni korruyur. Eşidirsiniz xanımlar, oriental rəqsdən arıq. İspan rəqsi bədəni düzəldir. Görsə mən necə oturam, hamımız oturduğumuz kimi mən oturam. Hansı ki, mənim rəqqasəliyim olub əvvəldə, düzdür. Mən İspan rəqsini ifa edən rəqqasə olsaydım, mən bu dəqiqə belə oturmuşdum, balerinalar kimi. Elə milli rəqsimizdə də belə, yəni qəddi-qamət. Milli rəqs, İspan rəqsi bədəni çox gözəl eləyir, həddindən artıq. Uşaqlığı çətin anlarla yadında qalıb Sevdanın. Xüsusilə anasını xatırlayanda çox ağır günlər yaşadığını deyir. Ailədə neçə evlad olmuşdur? Bir qardaş, bir bacı. Sadəcə qardaşım 16 yaşına qədər atamla yaşayıb. Biz istəsək də atam onu bizə verməyib. Yəni bizim istəyimiz çox istəyirdik ki, gedirdik, gətirirdik. Təzən atam gəlib aparırdı. Amma 16 atam ayrı idilər. Amma 16 yaşına çatandan sonra qardaşım öz qərarını verdi və gəldi yanımıza. Ondan sonra bir yerdə yaşadıq. Çox ciddi rejimdə böyümüşəm. Sadəcə anam sonra xəstələndi, yatağa düşdü, dura bilmədi aylar, illər filan. Ondan sonra məcburiyyətdə mən özüm işlədim və anamdan bir müddətə gizlətdim işimi. Yəqin Sevda ona görə anasına bax belə bağlı olub ki, hər zaman ananın yanında olmuşsan, yəni ata olub, ana olub eyni zamanda da. Ona görə də Allah ölənlərimizə rəhmət eləsin. Amma rəhmətə gedəndən sonra bir müddət səhnədən, işdən çox ayrı düşdün. Yəni belə deyərdim, uğurlarından çox ayrı düşdün. Bəli, bəli. Mənim anam mənim üçün, mən bunu heç cür, inanın ki, sizə başa sala bilmərəm ki, mənim üçün nə dərəcədə dəyərlidir mənim anam. Allah, anam, övladlarım, yoldaşım, amma Allah, anam, Allahdan sonra anam. O dərəcədə çox sevirdim ki, anamı. Yəni, anama görə bütün həyatımı, canımı, orqanlarımı verməyə hazır idim. İndi də belə bir şey olsa, indi hazıram. Hazır idim doğrudan da. Anamın son dəqiqələrində belə mən həkimlərə onu dedim ki, mənim dedilər ki, bütün orqanlarında artıq hamısında çürümə gedirdi. Yəni dayanıb orqanlar. Dedim, mənim orqanlarımı çıxardım da, mən könüllü razıyam. Çox dərinə gedib danışmazsam, nəsə razılaşmadılar. Demək istədiyim odur ki, mənim, anam mənim üçün, necə deyim sizə, dünyalara dəyərdi də. Kim necə istəyir başa düşsün bu sənət aləmindən deyirəm, amma sənət mənim üçün ikinci yerdədir. Əgər sənət mənim üçün birinci yerdə olsaydı, inanın ki, mən bu dəqiqə burada oturmazdım. Mən zirvədə idim, istəsəydim. Spesifik
dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortaq nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Besplend qalın, gözəl və uzunsov halda burulmuş, iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al-qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey Seylonun F boyu çaylarından hazırlanmışdır. Bu çayın özünə məxsus bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea zərif ilk 3 çay yarpağından istehsal olunmuş Seylonun FBO çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir. Həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final hər zövqə uyğun çay. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası – sağlamlığın və gözəlliyin ünvanı. Şov biznesin yazılmamış qanunlarını mənimsəyən Sevda tez müddətdə tanındı. Kliplər çəkdirdi, müğənni olmaq üçün bəstəkarlarla işlədi. Qarşısına qoyduğu məqsədlərə çatmaq üçün bacardığı və bacarmadığı hər şeyi etdi. Sevda ifaçılığa başlayanda insanlara sevdirən hansı ifası? Siz bilirsiniz, məni ümumiyyətlə insanlara sevdirən mənim mahnı seçimimdir. Mahnı seçimlərim çox düzgün olur həmişə. Səsimə uyğun mahnılar seçirəm və insanların elə bir ki, o qanına damarına işləyən mahnılar var. Onlar da seçirəm. Hansıydı o qana damara işləyən? Dönmək istəmirəm. Sustuq. Oynaq yanacaqsan mahnım. Gedə-gedə. Şirin nağıllar. Ağlama. Çoxdur. Mən əslində həzin mahnılarım. Məsəl üçün, 100 dənə 50 həzin mahnım varsa, 2 dənə, 3 dənə də oynaq mahnım var. Daha çox lirikaya daha çox üstünlük verirsən. Lirika, özümü lirikada daha çox tapıram, belə deyək. Nə hazırlayırsan, Sevda? Başlayaq, başlayaq. Ümumiyyətlə, Sevda, yeməklə necədir belə münasibət, bişdirsən? Yeməklə də, yəni ki, bacarığım var. İndi görək, bu qubalı qız bizə nə hazırlayacaq? Qapı səhv eləmirəm sizə, gör hansı qonağın gəlib, biz qonaqları bayaqdan açıqlamamışıq tamaşaçılara. Hə, sürpriz olsun. Oğlulara getdi, heç görmə. Kimdir? Nə lazımdır, kim lazımdır? Salam, xoş gəlmişsən. Sən kim qonağı, kim qəbul eləməz? Xoş gəlmişsən, canım mənim. Necə sən? Hər zaman. Xoş gəlmişsən, sağ olun. Şəbinəm də deyir, Sevda da deyir ki, bizim şov biznesdə nə yaxın dostlarımız var, nə də düşmənlərimiz var. Yəni, münasibətimiz hamıyla gözəldir. Yaxşıdır, şükür. Kimlə yaxşıdır, onu da qonaq qəbul edir. Bəli, bəli. Elə biz pirok hazırlayırıq. Sən get orada biraz əylə. Toplarına hərdən baxırdım, o pis vəziyyətlərdə. Baxırdım, İnstagramda deyirdim, o Sevda bundan birini keşke göndərəsən bura. Amma tanırdım, heç o yazmırdım da. Amma narahat olma, bacı, elə bu. Elə həbi vəziyyətdir, mən yiyəcəm bugün. Yiyəcəm bugün burada. Nə bax, dürək istədi, göndərərəm. Elə o vəziyyətdədir, yəni inşallah ki, çox uşaqlı bayaq deyirdim, mən də istəyirəm bir 4-5 uşaq olsun. Şəbnəm də inşallah sağ-salamat. Sevda, resepti denən xanımlarımıza dəqiq olsun. Sonra İnstagramda yazmaq. Hamıya bir-bir deyirəm. 3 yumurta, 250 qram şəkər tozu, 1 paçka yağ,
Kərə yağı. Margarin də olar. Kərə yağı, mən kərə yağı istifadə edirəm, daha dadlı olsun deyə. Vanil, qabartma, aldığı qədər un. Çünki unu qətiyyən heç vaxt demək olmur bu pirovda, demək olmur ki, bu qədər. Ya çox yumşaq ola bilər, ya çox bərk ola bilər. Şəbnəm, bəlkə gəlib kömək eləyəsən. Yanımdakı hər iki xanım deyir ki, bayaq girişdə dedilər ki, biz heç qalma qalı sevmirik. Doğrudan mən görməmişəm ki, aha, yəni mən sənətdə də görməmişəm ki, Şəbnəm kimsə qalma qal etsin və yaxud sevdə qalma qalla gəlsin sənətdə nəsə. Amma şəxsi həyatdan həmişə gündəmdə. Maşallah. Mən həmişə yox, elə Şəbnəmdə də mən bir dəfə elə bir şey gördüm. Həmişə yox, mən ümumiyyətlə nəinki şəxsi həyatda, sənətdə də sən bilirsən ki, yeni mahnı çıxartsam, çıxacam sevinə-sevinə efirə. Əgər çıxartmamışamsa, tez-tez insanların gözündə, qulağında yormaq istəməmiş. O ki, qaldı şəxsi həyatda, şəxsi həyatla bağlı qətiyyə mən gündəmə gəlmək istəməmişəm, istəmərəm də. Çünki adı üstündədir də şəxsi həyatdır. Bu axı tək məni incitmir, mənim sevənlərimi incidir, mənim uşaqlarım sabahları böyüyəcək, onları incidəcək o gördükləri şeylə. Ona görə mən sevmirəm. Ümumiyyətlə nə davanı, nə qalmaqalı. Amma müəyyən medialar var ki, hər zaman Şəbnəmin şəxsi həyatından özlərinə bir reyting qazanırlar, gündəm eləyirlər. Valla, mən Sevdə xanımın dediyinə qoşuluram. Əslində, yazırlar, yazsınlar. Özünüz bilirsiniz ki, mən də davanı, şavanı, nə bilim, bu qalmaqalları sevən adam deyiləm. Amma hara gedirik, nə olursa bizdən nəsə yazırlar ki, bək, istər-istəməz bizi də yönləndirirlər ki, biz istər-istəməz özümüzdən çıxaq, onlara cavab qaytaraq, onlara nə isə telefon açaq. Baxıram ki, elə heç onun da yeri yoxdur. Elə nə qədər sussan, sakit dursan, ondan yaxşıdır. Bir zamanlar düz deyir, mənə də çox daşdadılar, amma şükür Allah, hər şey yerindədir, normaldır. Çox Allahın mən düşünürəm sevimli bəndələrindənəm ki, Allah mənə hər istədiyimi verib şükürlər olsun bu günümüzə. İstər insanlar tərəfindən sevilməyi, istər birinci sənətində rəqqasəliyimdə sevilməyi, istər ikinci sənətində müğənnilikdə sevilməyi, istər həyatımda ən çox istədiyim şey, ən böyük arzum övlad sahibi olmaq idi. Bir istədim, Allah iki verdi. İnşallah 4 olar. İnşallah. Hazırla, birazdan digər qonağımız da gələcək. Sizə deyim ki, dəyərli tamaşaçılar, bu qonağımız da özü sakit adamdır, yəni heç kəsdən işi yoxdur. Amma bu da tez-tez şərə düşür. Bəlkə də öz eləyir, Bir sözlə şərə düşənlər yığışır. Təsadüfən də elədik ki, mən təsadüfən qonaqlarımız elə alınıb ki, deyir, üçü də eyni dərddə sərdə olan insanlardır. Bir qəşək onlarla, üçünlə bir yerdə də söhbətlərimiz olacaq. Qızın yuxudan oyandı deyəsən, hə? Bəli, oyandı yuxudan. Oğlan oxşuyur, ki sənin xala mantiləsin. 2 yaşı yoxdur, hə? Yox, yox, 1 yaş yarımdır. 1 yaş yarımdır. 1 yaş yarımında bunun olmağı çox gözəl bir şey. Yəni, eyni abu-hava gəlir. Sənin oğlun da yaş yarımıdır, yoxsa? Yox, hələlinin 1 yaş olmaq, 10 aylıqdır. Ad günü inşallah nə vaxtı? Martın 17-si. Ay, maşallah, bay. Aha, bütün günü bir yerdə olacaq. Bütün sənət dostlarım oyu bir yerdə olacaq, inşallah. Sevdə, necədir qısqa... Uşaqların arasında çox az fərq var. Yəqin qısqanclıqlar olur. Bəli, bəli, bəli. Oğlum qızı qısqanır. Özü çox qısqanır, bəli, qısqanır. Amma mən elə eləyirəm, çalışıram elə olsun ki, qısqanclıq yaranmasın. O yanda bunu, bu yanda onu çox əzizləməməyə çalışıram. Əzizləyəndə qısqanclıq. Bəli, bəli. Məsələn, bacısı nəsə şirinlik eləyirsə, mənim xoşuma gəlsə, atasının xoşuna gəlir, öpüb qucaqlayıram. Qaça-qaça gəlir kim, amma mən də onu eləməyi bacarıram. Başlayır onun kimi elə. Qısqanclıqdır, amma bir-birlərini dəhşət çox istəyirlər. Oğlum bağçadan hər gələndə görəsiniz ki, bacısı necə onun qucağına qaçır, necə qucaqlayır onu, necə danışır o ilə öz ailəm. Qızın adı nədir? Leyla. Elgün? Leyla. Şirniyyat hazırlamağı çox sevən, demək olar ki, artıq bu işin ustasına çevrilən Sevda ilk dəfə olaraq bu işə necə başladığını bizə danışdı. Sən demə, onun şirniyyat hazırlamasının özəl bir tarixçəsi var imiş. Bax, bu şirniyyat sizə dedim, hekayəm necə başlayıb, onu deyim sizə. Bu hekayəm belə başladı ki, anam rəhmətə gedəndən sonra çox sıxılırdım, çox qəbul eləmirdim filan. Yata bilmirdim gecələr, nə bilim, həyətə çıxırdım, özümdən xəbərsiz çıxdığım vaxtlar olurdu. Anamın qapısının qabağında dayanırdım, qonşuyduq, qapı qonşuyduq. Qonşum gördü ki, sevimli qonşum var bir dənə. Gördü ki, mən getdikcə yavaş-yavaş o tərəfliyəm.
Ona görə mənə dedi ki, sən həmişə şirniyyat hazırlamağı xoşlamısan da, amma heç vaxt eləməmsən. Gəl istəyirsən səninlə bir yerdə, Bir şey şirniyyatlar zatlar hazırlayaq. Yayındırmaq üçün. Gəl hazırlayaq, bax filan şeyi mən bilirəm, mənim dəftərimdə var, onu hazırlayaq. Dedim ki, olar. Bir gün gəldi mənlə hansısa piroqu hazırladı mənlə. Çox xoşuma gəldi. Xoşuma gəldi. Həmən gündən sonra mən özümü hardasa aylarla kuxnada üzüm, əlim, burnum, hər yerim, un, səhərə qədər gecə yatmadan belə şeylər hazırlayan gördüm özümü. Aha. Doğrudan da. Fikrini dağıldım. Yəni. Amma o ərəfələrdə, fikrimi dağıtmaq üçün ərəfələrdə hazırlayırdım, atırdım, stolda qoyurdum. Yəni o, yəni yaxşı vaxtlar deyildi. Amma ki, yəni demək istədiyim odur ki, bir də baxdım ki, yavaş-yavaş filan şey, kimsə gəldi, nə qəşəng bir şeydir bu, nə yaxşı, nə dadlıdır tutaq ki, deyə-deyə həvəsləndirdilər məni. Bir də gördüm, artıq piroqlar, piçenlərdən keçmişəm, tortlar hazırlayıram. Bir də gördüm, tortlardan keçmişəm, artıq fiqurlar hazırlayıram. Belə gəlini necə sevməmək olar? Bax, belə qabiliyyətli gəlin. Bəlkə bir dəfə piroq hazırlayıb qaynanağın yanına gedəsən sevdəxəsin. Söhbəti dəyişək, mövzumuzu dəyişək. Cəhd eləmisən, yoxsa yox? Əsas odur ki, sizin üçün dadlı bir şey hazırlayıram indi və inanıram. Bəs o Feyxuğa demişdin də, hə? İstəyirəm bu dəqiqə Feyxuğa gələcəyini bunun üstünə. Sevdanın yaxın dostlarından biri, sevimli müğənnimiz Rəvan Qarayev də gəldi. Cəmil bəy özü qarşılayacaq. Ay, xoş gəlmisən. İstəmirdik də Rəvan, sən qarşılamaq istəyirəm. Cəmil bax şəxsən özü qarşılayıb, Sevda xanım həyat yoldaşdı. Tanışıydınız yoxsa? Yox, tanıyırdım, tanışıydım. Toyda rastlaşırıq, çox proqramda rastlaşırıq. Dün də evdə rastlaşdıq. Ay Rəvan, gəl bura. Gəl gör nələr hazırlanır burada, gəl siz də baxın, şahid olun. Sonra görəndə deməyin ki belə. İnstagram səhifəsində Sevda xanımı izləyirəm, izləmə deyirlərdi ona. Orada mən görürəm necə dadda, hətta bir dəfə zəng eləmişdim ki, o tortum, necə, bir dəfə danışmışam. Yoxsa yazmışdım, valla, İnstagrama yazmışam ki, nə gözəl, necə qəşəng, doğrudan, həqiqətən. İndi bax, bu tortdan biz çay içəcək. Rəvan mənə hərdən maraqlı gəlir, yəni onsuz da, yəni tamaşaçılar da bilir, Rəvanın yəni, ətrafında da bilir ki, artıq Rəvan ikinci dəfə, yəni, ailə qurmayıb, əksinə, yəni ayrılıb. Bəs ev işlərini kim görür, Rəvan? Ev işlərini açıq dışan həftədə 3 dəfə xanım gəlir, görür, 2-4-6 ya da 1-3-5. Atanla yaşamırsan? Yox, tək qalıram. Adam da heç tək qalar beləcə. Nə qədər də xanım gəlsə, görsə, nə qədər təmizliyi olsa, o aradakı işlər var. Məsələn, gecə saat 12-də 1-də durub özün, məsələn, ürəyini istəyir, nəsə balaca bir şey durub kimsə çağırmışsa, çağırmayacaq sanki. Nəsə olub, soyuqdan da yəqin. Ona görə də özüm məcburiyyət qarşısında pişirir. Tuxovqam da var, hər şeyim var. Pişirəm, amma təmizləmək o təmizləmək. Rəvan, üçüncü dəfə ailə qurmaq istəmirsən? Yox, üç olmayacaq. Çayımız da dəm alsın, dəmlənir, qonaqlarımız da gözü. Seva, ümumiyyətlə boğazında bir problem olanda nədən istifadə edirsən? Necə özünü müalicə? Boğazında problem olanda hər zaman, bax buradadır. Anzibeldən, Tylhot-dan istifadə edirsən. İstifadə eləyək, Anzibeldən, elə mən də Anzibeldən istifadə edirəm. Sən yəqin daha yaxşı bacararsan. Siz istifadə elədiyim üçün ona görə bilirəm. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortaq nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir.
sevilir. Final Bestblend, qalın, gözəl və uzun sop halda burulmuş, iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey, Seylonun F boyu çaylarından hazırlanmışdı. Bu çayın özünə məxsus bergamot ətri, çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş, Seylonun F boyu çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final, hər zövqə uyğun çay. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası, sağlamlığın və gözəlliyin ünvanı. Çayı da sevdanın özünə dəmlətdirək, çünki bizim final çayımız var. Mütləq final, bəli, ən dadlı çay. Xanımlarımızın seçimi finaldır, bizim də seçimimiz sevdanın da evində finaldır. İstəyirik ki, finaldan bir qəşək bir pür rəngi çay dəmləyəsən. Bax, o hazırladığın piroqla şirin-şirin söhbət edəyək. Bəzi çaylar var ki, çayı dəmləyirəm, ona mütləq nəsə ətir qatıram. Dadı dəyişsin deyə mixayı kimi ətirlərdən qatıram. Amma bu çayı dəmləyəndə buna nəsə qatmaq lazım deyil. Çünki bu çayın, doğrudan bu final çayının öz gözəl dadı var və qaldıqca da ondan belə pis dad gəlmir, acılıq gəlmir. Yəni neçə saat qalsa da çox əladır, çox bəyəndiyim çaylar və istifadə edirəm. Deyirəm, bəlkə bu çayı biz içənə qədər, hə? Şəbnəm, bir ifa edəsən, sənlə başlayaq, sonra Rəvandan da bir ifa alarıq. Senin kurbanındır.
saxladım 40 gün yasını. Görmədim bir faydasını. Bilməz eşkin o mənasını. O aldı getdi çantasını. Saxladım 40 gün yasını. Şəbnəm, çox sağ ol. Şəbnəmin yeni ifalarından idi bu da. Hələ proqumuz hazır deyil, sevdə. Aa, yaddan çıxıb gəldi. Yalar birdən. Gədin görün o proq yanıb yoxsa yox. Sevdə jurnalistlərdən ailəsi haqqında yanlış xəbərlərin yazılmamasını xahiş edir. Sənətimdən yazın deyir. Şəxsi həyatına müdaxilədən çox narahatlıq keçirdiyini dönə-dönə vurğulayır. Bütün mediaya hamıya burdan səslənirəm, səslənmişdim, bilirsən, mətbuat konfransı keçirdim. Dedim ki, ümumiyyətlə şəxsi həyatla bağlı heç bir yazı da yazmayın, xahiş elədim. Çünki siz yazdıqca, siz danışdıqca, düzdür, bizim ailəmiz çatdamır, çünki elə möhkəm ailədir ki, çatdamır. Amma mən yoruluram, qəlbim qırılır. Hər ümumiyyətlə, ümumiyyətlə danışmaq istəmirəm. Çünki mən ancaq özümdən danışım ki, doğrudan mənim qəlbim çox qırılır. Çünki mən məni göstərdikləri kimi insan deyiləm. Məni yaxından tanıyan, ətrafım onsuz da bilir ki, mən necə insanam. Amma göstərildiyi kimi deyiləm, qətiyyən deyiləm. Heç kəsə pisliyə eləməyə bacaran insan deyiləm. Heç kəsə qarşı bugünə qədər pisliyim olmayıb. Həmişə çəkilmişəm kənara, öz həyatımı yaşamışam özüm üçün. İndi də eləyəm. Ona görə burdan hamıya səslənirəm ki, ümumiyyətlə şəxsi həyatından bağlı tək mənə aid deyil bu. Heç kəsin şəxsi həyatından bağlı danışmaq düzgün deyil. Bunu göz önünə gətirmək düzgün deyil. Ona görə də heç kəsin də sevda ilə işi olmasın. Rəvan, bir ifa eşidək səndən. Rəvan belədir də. O axırıcı, sonuncu mahnın necə idi? Sonuncu sənə məktub yazıram. Bir də onu arzu edirəm ki, bütün küsürlər bir-birindən barışsın. Yəni, sən barışıq elan edirsən. Söhbət hər iki tərəfdən gedir, həm xanımdan, həm kişidən gedir. Günah varsa, eləsi vaxt edir ki, mən niyə üzr istəməliyim, niyə istəməməlisən ki, günahkarsan? İstəyir kişi, istəyir qadın. Ona görə sizin üçün oxuyuram. Sənə məktub yazıram, yazıram ki, əgər günahım varsa, bağışdır. Yatıb tək durmaqdan bezdirmişəm otağı. Bilirsən pinti olur yalqızların yatağı. Tək yatıb tək durmaqdan bezdirmişəm otağı. Bilirsən pinti olur yalqızların yatağı. Sənə məktub yazıram, yazıram ki bağışla, bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Sənə məktub yazıram, yazıram, yazıram ki bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Keçir.
ara ver bir yağışla. Geçir, ara vermir yağışlar. Sana mektup yazıram, yazıram ki bağışla. Burada hava pis geçir, ara vermir yağışlar. Çox sağ ol Rəvan. Son vaxtlar deyim ki, Rəvan ən çox sevilən ifalarındandır. Aha, piroqumuz da hazırdır. Ay, nə gözəl. Təxminən eyni taleli olsalar da, yəni şəxsi həyatları ilə gündəmi tez-tez tutsalar da, Şəbnəm həmkarına həyatda möhkəm olmağı arzulayır. Bütün çətinlikləri ailəsi ilə birlikdə keçməyi bacaracağını deyir. Sevda, sənə o qədər həyatda xoşbəxtçiliyə arzularam ki, bacı. Yəni, sən həqiqətən xoşbəxtçiliyə layiq qızsan. İnsan hər zaman, sən pis ola bilməzsən. Çünki sən həyatda əziyyət çəkmirsən, əziyyətlərlə bu yerə çatmırsan, mən özümdən götürürəm. Biz, valla, heç kimə pis ola bilmərik. Yəni, o pisliyi eləyə də bilmərik, bacara da bilmərik. Elə ətrafımızda, çevrəmizda bu cür insanlardır. Bizi tanımayanlar da qoy elə tanısın, səni tanımayanlar da tanısın ki, sən ailə sevən bir xanımsan, Allah səni xoşbəxt eləsin. Hər zaman balalarından, həyat yoldaşından bu cür görək səni. Və Rəvanımız bizim... Rəvan da heç də dostumuzdur, Rəvan, əzizimizdir. Rəvan, sənə də təşəkkür edirəm, var ol. Yəni, hər kəsin, yenə deyirəm, şəxsi həyatı özünə aiddir, eləcə də Rəvanın müəyyən zarafatlar edirik. Əsas odur ki, Rəvan hər zaman səmimidir tamaşaçılarından. Nə varsa, hər zaman tamaşaçılarla bölüşməyi bacarır. Çox sağ ol ki, bugünkü gündə də bizim yanımızda oldun, var ol. Sevirəm dəvətə görə, çox sağ olun. Siz, mən sizə həyatda... Ki, mənim sevdiyim insanlar mənə bir yerdə. Təşəkkür edirəm, sizə şəbnəm, həyatda bir şey arzu edəcəm, o da can sağlığıdır ailənizə, balalarınıza. Canınız sağ olsun həmişə. Yəni, mən doğrudan mənə çox xoşuma gəlir. Yəni, belə baxırsan ki, necə də ailə canlı, necə gözəl. Yəni, o gün olsun ki, üçəliyim. Belə baxıram ki, deyəsən, mən üçəliyəcəm. İnşallah, bəli, dəyərli tamaşaçılar. Mən də Sevda, ailənlə, Cəmil bəylə, gözəl evlatlarınla sənə xoşbəxtliyi arz eləyirəm. Hər şeyə rəğmən möhkəm olmaq lazımdır. Yoktu haberi, yine etti deli, odlu gözü.
Həyatda peşman olduğu anlar çoxdur ya azdır bilmirik. Amma hiss olunur ki, var. Əsas odur ki, indi gözəl ailəsi var. Hər səhvimiz isə güclənməyimizə, bir daha təkrarlanmamasına vasitəçi olsun.